Bu elektrik avtomobilləri bugün dəbdir. Bu sahəyə artıq bir bazar tələbatı yaranıb. İnsanlar bunu daha rahat, daha asan gediş kimi dərk eləməyə başlayırlar. Və bizim Çinli qardaşlarımız da bu avtomaşınları istifadə etməklə insanları bir smartfon telefonların üzərinə otuzdurublar. O yəni avtomaşın bir smartfon xarakteri daşıyır. Yəni mobil telefonda nə qədər funksiyalar varsa, onda da o qədər funksiyalar var. Doğru. Yəni insan üçün bir maraqlıdır da, görək bu nədir belə. Onun yanacaq hissəsi onun ikinci baxımdan heç o qədər marağında da deyil yeri gələndə. Elektrik maşınları alanların böyük əksəriyyəti elə məhz bu fikirlə onu alırlar. Dərinə getsən, o işte qənaətli deyirlər, ziyandadırlar. Dediniz ki, elektrik maşını alanlar elə bilər ki, xeyirdədirlər, amma ziyandadırlar. Nəyi nəzərdə tuturdunuz? Bir marketinq tədqiqatı aparsınız yüngülcə, jurnalist olaraq, mütəxəssis olaraq. Siz nə görəcəksiniz? Çox keyfiyyətli avtomobil şirkətlərinin elektrik modelləri benzin modellərindən təxminən bir 40% bahadır. Doğrudur. O da ona görə əsaslandırırlar ki, siz benzinə pul verməyəcəksiniz. Ona görə yox. Ona görə ki, bu avtomaşın, bu şirkətlər öz nəqliyyat vasitələrinə, onun belə deyək də, bazarını itirmək istəmirlər. Məsəl üçün, bugün insanların aldığı elektrik avtomobilləri sevdiyimiz ölkənin nəqliyyat vasitələridir. Onların da əksəriyyətiniz, insanlar bir marketinq tədqiqatı aparsalar, onlar nəinki söhbət təminat müddətindən getmir ha. Söhbətlə gedir ki, onlar 3, 5, 7, 8 ildən sonra ümumiyyətlə avtomaşınlara hissələr istehsal etməyəcəklər. Mobil telefonlar kimi. Yəni. Mobil telefonlar kimi, əlbəttə. Siz artıq əlacısız olacaqsınız ki, mobil telefonu dəyişəsiniz. Çünki niyə görə? Məsələn, reklam kimi olmasın bir məşhur bir şirkət, deməli, elə bir vəziyyət yaradır ki, insan 3 modeldən sonra mobil telefonu dəyişməli olur. Baxmayaraq ki, mobil telefon elə işləyir. Bəli. İşlək vəziyyətdədir. Niyə görə? Bax, biz buna gələcəyik. İnsanlar bunu anlamırlar. Bu da bir başqa bir mövzunun bir təcrübə olmalıdır. Başqa bir mövzunun bir insanın xəstəliyindən birisidir. Başqa mütəxəssislər tərəfindən araşdırılacaq. Yəni bunun dalınca getməyin sonu yoxdur sözsüz ki. Ənənəvi yanaq təhlükəlidirmi? Mən deməzdim təhlükəlidir.